La ilahe illallah Muhammedun Resulullah Aliyyun Veliyyullah Ali Veliyyullah. Bismillahirrahmanirrahim. Ve bihi nestaîn innehu hayrun nasirun ve mu'in. Ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin ve lanetullahi ala adaihim ecmain minel an ila likai yevmiddin nehmeduhu ve nesta'inuh. Allah Teala ibadet taatimizi, hususan oruçlarımızı kabul etsin inşallah. Bu ayın feyzinden, bereketinden, rahmetinden, mağfiretinden bir nasip eylemesin. Şer'i meselemiz oruç barasında, eğer oruç tutan təngə nəfəsliyə düşar olur. Bu cəhətdən də təzyiqli hava dərmanı ilə hərçənd qaz şəklində də olsa hülqumuna daxil edir. Yəni boğazına o havanı vurur. Bu dərman istifadə eləsə orucunun işqalı yoxdur. Ondan sonra başı suya salmağın barəsində bir dənə məsələ oxulmalıyıq. Əgər oruçdan şəxs məxsus geyimlə bədəni islanmadan suya girsə, o geyim bədəninə yapışan halda olsa, orucun səhih olması işqalıdır və vacib ehtiyata əsasən onun qəzasını tutmalıdır. Yəni, bədən fərz edir, bir dənə paltar giyib, vadalaz məsələn. Onunla girib suyun altına, bədəni islanmır. Amma paltar da bədənə yapışır. Ehtiyat vacibə görə oruc batildir, gərək qəzasını əmələ gətirsin. Amma belə çıxır məsələdə, məsələn, bir nəfər elə bir dənə paltar giysə ki, bədəninə yapışmasa, geniş olsa, məsələn, suyun altına girəndə də su onu bədəninə yapışdırmayacaq. Məsələn, elə bir adam balaca bir dənə məsələndə balaca bir butka tikdi, düzəltdi, onunla girdi məsələn suyun altına, onun işqalı yoxdur. Əsas odur ki, bədənə su dəysin də, amma o paltar ki, bədənə yapışıb, o deyilə bədənə, ona doğrulur da o başı suanın altına salmaq məsələsi, onu da doğrulur. Amma məsələn, bir paltar ki, bədənə yapışmır, kənarda qalır belə, adam ondan suyun altına girəndə başı suyun altına salmaq orada təhqiq tapır. O babətdən bu halda batildir, amma o bədənə yapışan paltar olanda batildir, bu birisi halda batil deyil. İnşallah 18-ci günün duasını oxuyaq. Bismillahirrahmanirrahim. Allahümme nebbihni fihi li berekati eshari ve nevvir fihi qalbi bi ziyai envari ve xuz bi kulli a'zai ila ittiba'i asari bi nurike ya munevvere ya munevvire qulubil arifin. Allahümme nebbihni fihi li berekati eshari. Allah, məni bu gündə bu günün səhərinin bərəkətlərindən xəbərdar edəcəyin, ayıcının, Allahın günlərinin, saatlarının dəqiqələri hamısı eynidir. Amma bəzi saat və bəzi günlərində fərqlər var ki, Allah bəzisində, məsələn, yomullah deyib, Allah günü, ya məsələn, şəhrullah, Allah ayı. O cümlədən günün saatlarında da bəzilərində, bəzi hissələrində, bəzi cəhətlərində fərqlər var. O səhərin ibadəti, səhərin duası, müstəğfirinə bil əzhar, əzhar Quranda ayə var ki, səhər istiğfar eləyənləri xüsusi qeyd vurur, səhər. O səhərin özünün biraz xüsusiyyətləri var. Elə adi hallarda da, adi günlərdə də. Bu gündə, yenə 18-ci gündə biz duamızda deyirik ki, Allahümme nəbbihni fihi li bərəkati əshari. Allah, məni bu gündə, bu səhərin, sübhün bərəkətlərindən xəbərdar eləcəyin. Bu sübhün bərəkətlərindən qafil olmayayım, qəflət eləməyim.
ve nevvir fihi kalbi, kalbimi de dinan, neyle dinan, nurlandır cinan. Kalbin nuraniyeti hemşe lazımdır. İnsan Allah'tan uzak düşmesi kalbin nuriyetinin, nuraniyetinin olmamasındandır. Ama kalbinde nur, evvelen Allah onu yaradanda nurlu yaradır. İnsanlar sonra onun nurunu pozur, söndürür. Bu əməllərin də hamısı qəlbdə nuraniyyət yaratmaqdan ötürədir. Duamız da budur ki, nəvvir fihi qəlbi biziyai ənvari qəlbimi müxtəlif nurların vasitəsilə nənəcinə nurlandırıcının ənvari, yəni bütün nurlar, müxtəlif nurlar. Və xuz bi kulli əzai ilə tibai asari və mən bütün əlimdən, əyağımdan, bədən üzvlərimdən tut, apar sənin əsərlər və sənin izlər və tabi olmağa, sənin əmrlər və neynəməyə tabi olmağına. Bir var adamın, məsələn, dili deyir, ürəyi başqa yerdədir, ondan sonra nə bilim, gözü baxır, qulağı başqa yerdədir, qulaq asır, gözü başqa yerdədir. Bunlar heç biri müsbət aldırdı, amma və xuz bi kulli əzai ilə tibai asari, mən bütün üzvlərimin hamısını sənin əsərləri və tabi olmağa, ona qulaq asmağa, onu görməyə, onu eşitməyə, onu düşünməyə, onu təfəkkür eləməyə, hamısını, yəni bütün vücudumu özü ilə məşğul elə. Ki, ən yaxşı ibadət də odur da. Əleyhissalamın ayağından çıxan ox, həmin o tam şəkildə Allaha bağlılığın nəticəsində idi. Allahdan başqa heç nə əhəmiyyəti yox idi. Düzdür, bəziləri qəbul eləmirlər, çünki onların proqramında Həzrəti Əli ibadəti yoxdur. Ki, onlar təsəvvür eləmirlər ki, bəli, insan bu cürə ibadət eləyər ki, məsələn də ayağından oxu çəkərsən, xəbəri olmaz məsələn. Məsələn, yarasının ağrısını hiss eləməz məsələn. O, adı insanlardan belə də çox qəribə sözdür, elə o sözü adı insan danışarmış. Çünki o, belə və o halı yaşamayıb, başa düşmür, heç başa düşmək də bəzisi istəmir. O cəhətdən, məsələn, onun elə çox günahkar döyür o adam, yəni başa düşmək onu, yola vermək lazımdır onu ki, elə sən belədir. Həzrəti Musa bəzi rivayətlərdə var, Allahla görüşündən gələndən sonra 40 gün belə çörək yemədi, çay içmədi, rivayətdə belə deyirlər. Allahla görüşməyin şovqi, sevinci bir hala salmışdı Musanı, yemək içmək yadından çıxmışdı. Bir də onda gördü ki, acından ölürəm məsələn də 40 gün, neçə gün babıcır. İndi məsələn də bir adam Allahla görüşür namaz üstündə, biz o Həzrəti Musanın işi ilə müqayisə eləsək, görsək ki, bəli, yeri var, adamla bəyəğin kəsərlər, adamı xəbəri olmaz namaz üstündə. O bütün üzvlərin hamısının Allahla məşğul olmasıdır. Amma biz namaz qılanda, möhürə baxanda qulağımız başqa səs eşidir. Deməli, mənası budur ki, bütün üzvlərimiz namazda döyür də, yarı-yarıdır. Dilimiz namazdadır məsələn. Gözümüz də məsələn möhürə baxır. Amma qalır ruh burada döyür. Bəli, ona görə deyir, vəxuz bi kulli əza ilə tibai asari bütün üzvlərimdən üzvlərimi sənin əsərlər və sənin əmrlər və tabi olmağa məşğul eləcənən ya münəvvirə qulubil arifin ey ariflərin qəlbini işıqlandıran Allah, yəni ariflərin də qəlbin Allah Teala işıqlandırıb da heç kim belə yəni işıqlı qəlb bu mənada ki işıqlı qəlbdə Allah onu təmiz yaradır amma işığın gərək özünü düzəldəsən. Bir evi tikib sənə təhvil verib, aboyun özün vurmalısın. O ev qəşəkdir, qəşək tikib, qəşək o həddə qədər qəşək gətirib çıxardıb, amma da aboyu sənliyidir, o seçim sənliyidir. Sən gəlib birinə deyirlər ki, zövqün pisdir, məsələn, sən pis aboyu seçimsən, məsələn, otağı qaranlıq eləyir. Biri deyir, məsələn, pəncərə qapı ilə düz gəlmir, biri deyir, patalokla düz gəlmir, biri deyir, polla düz gəlmir, biri deyir, heç öz sifəti ilə düz gəlmirsən, sən qapqara götürüb, ağa boyu vurmuşsan belə. Hərə öz çapına görə nədir, ora bir nəzər verir, filan edir.
Allah da o insanı yaradan da eyni o danışdığımız misal kimi, o ev kimi, otaq kimi onu o həddə qədər gətirib çıxardı. Amma ondan sonra aboya insanın özünlüyüdü. Hətta orada ona uyğun, buna uyğun, o zövqə uyğun, bu zövqə uyğun, gərək aboy, nə bilim, mebelə uyğun olsun, nəm qap pəncəri uyğun olsun, nəm poluna patoloq qeyni olsun, o meyyarlar yoxdur orada. İnnə əkrəmə kümündə Allah ətqaq. Həsən təqvə ilə təmir eləməlisən onu da, rəngi ilə, filan ilə, vəsməkən ilə işin yoxdur. Ariflər də bəli gəlib o yerə çıxıblar ki, onların da qəlbləri nurlaşıb da, ona görə bu başdan deyir ki, ya münəvvirə qulubil arifin, ey ariflərin qəlbin nurlandıran, yəni Allaha demək istəyir ki, hətta ariflərin hamının qəlbini sən nurlandırıbsan da, işığı sən vermişsən də, elə deyir. Biz işığı çəkmişik, lampanı bağlamışıq, nur genə Allahın əlindədir. Gələn nur oradan gələ. Bir iki dənə də, bir dənə də hədis oxuyum inşallah. Orucluğun barəsində keçən dəfə oxuduğumuz hədis orucun qəlb orucunun barəsində idi ki, insan qəlbi ilə nəyəsin, oruc tutsun ki, əsas fəzilətli oruc nədir? Odur. Sonra adab-ı som əs-siyamı istinabul məharim kəma yəmtəni rəzulü minət-tami və şərab deyir, orucun ədəbi nədir? Bütün məharimdən istinab eləməkdir. Hətta Əl-Əli Salamın baxışı ilə desək, bütün şübhəli şeydən istinab eləməkdir. O, xütbə-i Şəbaniyə ki, Həzrət Peyğəmbər danışır, o qədər fəzilətləri danışandan sonra Əl-Əli Salam durur, deyir ki, ya Rəsulallah, burada ən fəzilətli əməl hansı doğru yüzdə deyir ki, əl-vərə, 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 vərə, vərə, vərə. Əl-Əli Salam da vərə kəlməsin izah eləyəndə, açıqlayanda deyir, əl-vərə o, istinabul şübhat. Sənə əks çox yerdə yazırlar ki, istinabul müharim haram şeylərdən çəkin. Mən bu Əl-Əli Salam deyir ki, istinabul şübhat. Bütün şübhəli şeylərdən. Yəni, tam halallığına dəqiq bilmirsənsə, düzlüyün dəqiq bilmirsənsə, paçılığın dəqiq bilmirsənsə, çəkinmək. Yaxıcı, elə üstünə halal yazılıb götürüm, yeyim iftara, ondan olmur. Sən o qədər halal yazılanlar var, üstünə halal yazılıb da, içənsə halal deyil. O kifayət eləmir. Ən azı şübhələnirsən, yemə. Yaxıcı, şübhələnirsən ki, bu söz, məsələn, danışılası sözdür, danışma. Hiss edirsən ki, ehtimal verirsən ki, məsələn, bu qeybət olar, danışmırsan. Ehtimal verirsən, bu böhtan olar, danışmırsan. Ehtimal verirsən ki, məsələn, bu orucumu batil eləyər. Eləmirsən, saxlayırsan, məsələn. Öyrən sonra, məsələn, haqçı. İndi biri deyər ki, biz bu ehtimallarla hara qədər gedək? İnsan elə bütün həyatı boyu o ehtimallarla yaşayır. Bütün maddi məsələlər, cibinin məsələlərində, cibini qorunmaqdan ötürü o ehtimallardan minin əmələ gətirir. Harada ehtimal verir ki, ziyandır, getmir, ziyan da elərəm almır, ziyan elərəm satmır, nə, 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 nə belə. O qədər adamlar ziyan eləyib, ehtimal verirlər, bahalaşacaq, saxlayıblar, bahalaşmayıb, ucuzlaşıb, püsünə qalıblar məsələn. Elə, olur. Ehtimalla özünə boyda ziyana salır, düzdür xeyir qazanmı. Burada da ehtimallar yəqindir, ha. Yəni, sən ehtimal verirsən, bu haram olar. Amma birdən haram olsa, Əl-Əli Salam o ateistə dedi də, dedi ki, fərz eləyəsən dedilər, onun hamısı düz çıxdı. Biz də öldük, siz də öldünüz. O yüzdə də heç nə yox. Biz heç pis iş görməmişik. Normal yemişik, normal içmişik, normal cəmiyyətdə yaşamışıq. Şəriət deyir, o qədər yemə qarının cırılmasın. Rahat yat, rahat dur, biz də onu demişik, müstəhəbbidir. Şəriət deyir, düşüyü müstəhəbbidir, məsələn, başqasının ağzını iyi əziyyət verməsin, biz də onu eləmişik. Şəriət deyir, qonşu ilə belə rəftar elə, biz də rəftar eləmişik. Ata-ananı belə dalında gəzdir, biz də gəzdirmişik. Gəldi gündür, ahirət yoxdur, qiyamət yoxdur, nə behiş divar, nə cəhənnəm. Bunların hamısı əl ağızıbırlar, yalan imiş, biz nə itirmişik? Bu da ateist də deyir, heç nə. Deyir, indi birdən biz deyənlər gəldi, çıxdı, onda sən nə edəcəsən?
Birden biz diyenler geldi düz çıktı. Onu da sen ne edeceksin? Bu mesele o da. Ha birden ihtimaldı düzdü bu haram olabilir. İhtimaldı bu düzdü bu günah olabilir. Ama birden hakikaten o günah olsa, hakikaten haram olsa ondan ne edeceksin? Farz ile oturmuşsan birden süfrede toyuğu getirirler bir misal halallı haram. Çok adam deyir halallı, bazı adam deyir haramdı. Böyle şüphelidir. Yaxşı. İhtimal verirsen bu yarandı ki burada bu haram olabilir. Ama Allah mesela çok ihtimalda var ki halal. Sen yedin halallı problemi yok. Şimdi yedin geldi haram çıktı. Onlar meselesi ne olacak? Ay Allah ne yiyeyim dedi üstüne pendir söre yedim. Orada ne kadar var idi. Öyle de öyle diyor. Şimdi Azerbaycan'da dünyanın her yerinde süfrede Hazreti Ali süfresi hiç yerde yoktu. Bir tane tuz olsun bir tane süt. Sütü de desin dayı yemirəm, duzla yiyeceğim sen. Bir tane süfrede hara geçsin bu dakika bir süfrede doyunca halal yemeye bir şey var. Ondan yedin düşmeydin. Bəli. İstinab-ül məharim oruz tüm məhrəmlərdən, məharimdən yəni haram olan şeylerden, şübhəli şeylerden çekinməkdir. Və necə ki kişi yeməkdən, insan yeməkdən və içməkdən çəkinir, orucda da bütün o şübhəli şeylərdən nənəsin çəkilsin. Xanım Zəhra sallallahu əleyhədən bir dənə hədis varımızda onu da oxuyaq. Bir ma yəsnə us saimu bisiyami izaləm yəsun lisanəhu və səməhu və bəsərəhu və cəvarihəhu. Çox qəşəng bir dənə sözdür. Ma yəsnə us saimu siyamı bir siyami. Əgər bir dənə oruç tutan dilin saxlamırsa, qulağın saxlamırsa, gözün saxlamırsa, bədəninin başqa üzvləri saxlamırsa, mayəsinə o bir siyami. Onun orucu nəyə lazımdır? Neynir ki onun orucu? Yəni, özünə nisbət verir. Deyir, neynir o orucu? Mayəsinə o bir siyami. O oruçda neynir o orucu ki, nədir dilin filanın bəsməkəni saxlamır. Belə də ki, Həzrət Rəsulullah deyir ki, oruc cünnətun minənlar. Oruc cəhənnəmdən sipərdir, elədir. Üləma deyir ki, deyir ki, oruc həqiqətən cünnətun minənlar. Cəhənnəmlə bəli, oruçların arasında bir dənə fasilədir, qalxandır, sipərdir, yaxşı. Deyir, indi bu sipərdirsə hər yerdə insanı cəhənnəmdən qorunmaqdır, bəli. Deyir, bu qeybət cəhənnəmdir, cəhənnəmdir, cəhənnəmdir də. Yalan cəhənnəmdir, cəhənnəmdir, böhtan cəhənnəmdir, cəhənnəmdir, ondan başqasının barəsində pis fikirləşmək, hamısı cəhənnəmdir, elə deyir, cəhənnəmin şöbələridir və yaxud belə deyək, cəhənnəmə aparan yollardır, yaxcı. İndi sənin tutduğun oruc səni bu yollardın hələ girişindən saxlaya bilmirsə, bu çəkib aparırsa, səni cəhənnəmdən necə saxlayacaq? Məncərə qeybətdən, yalandan, böhtəndən, haram yeməkdən, naməhrəmə baxmaqdan filan bəsin. Bunların hamısından saxlasın. Əgər bir gün sən orucsansa, ondan diyanmırsansa, oruc saxlamırsa, bir arxan olma gedən bu oruc sənə sabah cəhənnəmdə saxlayacaq. Oruc bu boyda dilin adamın ağzında saxlaya bilmirsə, cəhənnəmin o boyda dilin necə saxlayacaq ki, buna dəyməz. Allah bizə həqiqi oruçlarından qərar versin inşallah. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuh.